Ölkəmizin inkişafı üçün yeni bir dövür başlayıb. Bütün bu amillər rol olar və bu gün biz azad edilmiş torpaqlara qayıdaraq o torpaqların potensialından istifadə edəcəyik. Buna Azərbaycan prezidenti İlham Əliyev Sunqayətdə təməl qoyma mərasimindən sonra Azərbaycan televiziyasına verdiyi müsahibədə deyib. Dövlət başçısı bildirib ki, orada çox böyük potensial, bərpa olunan enerji növləri, qiymətli təbii sərvətlər, qızıl yataqları Miss yataqları, çaylar, su anbarları, kənd təsərrüfatı üçün minbit torpaq, turizm imkanları var. Yəni bu bölgələr bir çoxlarının fikrinə görə növbəti inkişafımızın aparıcı qüvvəsinə çevriləcək. Mən də əlbəttə ki, bu fikri bölüşürəm. Sadəcə olaraq azad edilmiş torpaqlarda hər şey planlı şəkildə aparılmalıdır, düzgün aparılmalıdır. Azad edilmiş torpaqların idarə edilməsi ilə bağlı məndə fikirlər var. Bu fikirlər yaxın zamanlarda həyata keçiriləcək. O bölgələrdə mövcud olan vəziyyətə uyğun müasir idarəetmə sistemi qurulmalıdır ki, orada hər şey planlı şəkildə təmin edilsin. Şəhər salma, dövlət orqanlarının funksiyaları. Çünki bilirsiniz, əfsuslar olsun ki, ölkəmizin müxtəlif yerlərində bəzi xoşa gəlməz hallar məs nəzarətsizlik ucbatından baş verir. Bəzi yerlərdə torpaqlar zəbt edilir, insanların əlindən alınır, qeyri-ədalətli şəkildə bölünür. O cümlədən su resursları qeyri-ədalətli şəkildə bölünür. Bəzilərinə su çatır, bəzilərinə su çatmır. Bütün bunlar bizə yaraşmır. Biz özümüzü bu qüsurlardan təmizləməliyik və təmizləyirik. Təmizləmə prosesi gedir və gedəcək. Hər kəs bunu bilsin. Heç kim hesab etməsin ki, onun hansı xüsusi imtiyazı var. Yaxud da ki, kimsə özünü toxunulmaz hesab etməsin. Azad edilmiş torpaqlarda hər şey demək olar ki, dağıdılub. Ona görə biz elə bir inkişaf modeli qurmalıyıq ki, Ondan sonra biz onu bütün başqa torpaqlara da necə deyərlər transfer edə bilək, mövcud qüsurlar aradan qalsın və ölkəmizin uğurlu inkişafı təmin edilsin.